Kanal izləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə, Aytac restoran yanında 5 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni otaqlı mənzillə tanış edirik. Mənzilimizin kupçası var, mənzilimiz tam təmirlidir, kombisi var. Qonaq otağından başladıq çəkilişə. Gördüyünüz kimi belə bir geniş qonaq otağı var. Keçirik. Göstəririk, bax, giriş qapısıdır. Mənzilimiz skvaznoydur. Bu da qonaq otağıdır. Üzrlü sayın, işıqlar yanmır. Tam təmirlidir mənzilimiz. Sanitar qovşağıdır. Tam təmirlidir. Aksesuarlar qurulub, kombisini gördünüz. Bu da mətbəx mebelidir. Gördüyünüz kimi giriş qapısı göstəririk. Skvaznoy mənzil olduğunu göstərən bu yataq otağı, bu da ayrılıqda qonaq otağı. Yerləşdiyi yer Xırdalanda mərkəzdə 5 mərtəbəli binanın 3-cü mərtəbəsində qanuni 2 otaqlı mənzil. Tam təmirli, kupçası da var. Sizin əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiymət aşağıda qeyd olunacaq.